Dəyərli izləyicilərimiz, sizlərə Xırdalan şəhərinin mərkəzində Köhnə Bazarın qarşısında Kubcalı 2 otaq, içi dolu əşyalı bir dənə mənzil çəkib təqdim edəcəm. 98 minə, 99 min manata 2 dənə mənzilimiz var bu kompleksdə. Kristal Abşeron bir yaşayış kompleksində. Daxil olaq mənzilə doğru. Daxil olduq mənzilə doğru. Mənzilimiz 45 kvadratdan ibarətdir. Alıb rahatçılıqla kirayə verə bilərsiniz. Gənc ailələrin yaşamaq üçün ideal bir mənzildir. Orta mərtəbə, orta blokdur. Videoda nə əşya görürsünüzsə, hamısı qiymətə daxil. Gəl əsas giriş hissəsinə keçək. Baxın, əsas giriş hissəsidir. Giriş hissəsində yerlər istipoldur. Bu hissədə yerləşdirir. Sanitar qovşağı, bütün aksesuarları quraşdırılıb, tam hazır vəziyyətdə. Burada yerləşir evin yataq otağı, yataq otağından balkona çıxmaq üçün yer nəzərdə tutulub, qazı, suyu, işığı, kombisi, kupçası, hər bir şey var mənzilə. Nə əşyada görürsünüzsə, mənzildə qalır. Özdə bu kristalın təzə tikilən binalarındadır, köhnə binalarında deyil. Bu hissədə isə yerləşir evin qonaq otağı. Qonaq otağının baş hissəsində yerləşir evin mətbəx hissəsi. Baxın, belə bir mətbəx hissəsi var. Kubcalıdır, paltar yuyandır, soyuducusudur. Evdə hər bir şey var. Al ver 400 manata kirayə. Əlavə nəsə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Start qiymət 99 min manat. Real alıcıya təbii ki endirim olunacaq.